88-ci ildə Sumqayıt hadisələr olanda, o Həsən kəndi dediyim yerdə bir qaya var. O qayanın hündürlüyü hardasa bir 200-300 metr olar. Çıxıb o qayanın üstə ermənilər rusca yazmışlar ki, Smert panislamizmi. Və biz oradan keçirdi bizim kəndlərə, o 8 Azərbaycan kəndinə gedib gələn yol oradan keçirdi. Deyirlər ki, hər gedib gələndə deyirlər, ora baxın, yəni o ölüm sizi də gözləyir burada. Həmişə onlara türklərə və Azərbaycanlara qarşı nifrət vardı. Mənim o Məlişkə kəndi vardı, o olmuşdu Məlik Şahan kəndi. Rayon əhalisinin 1/3 həmin kənddə yaşayırdı. Məni bir erməni aparmışdı evinə, getmişdik qonaqlığa. Bir uşaq gəldi, biraz söhbət elədik bu uşaqla. Yeməli, içmə, uşaq nə desə yaxşı. Dedik, bəs siz deyirsiniz, axı, türklər adam öldürəndir, adamı öldürür, axı, bu görürsünüz nə yaxşı dayıdır, bizə heç qarşı münasibəti pis deyil.